Sən idi? Hə. Mən yerdən tapdım axı qardaş. Yox, sən idi onda. Yəni sizin olmağını necə sübut eləyə bilərsiniz? Qardaş, maşınımın yanında, da maşına minirdim. Düşüb dibimdən. Bildim, qardaş, yerdən tapdım da mən o. Amma sən də deyil də. Yox, indi siz belə Bir gəlin. dəqiqə, Amma bir Get over here. Bir dəqiqə. Yox. Ya bir dəqiqə. Deyirsən ki, sən deyil, düzdür? Heç sən də deyil də. Yaxşı, mən Onu qoy oradan yerə, qoy yerində də qal. Ha qardaş. Qoy yerində də qalsın. Mən sən oradan də gələ-gələ çəkirdim sizi. Yerdən tapdım mən. Siz də oradan gəlirdiniz. O bura necə düşə bilər ki? Çəkirdim nədir qaqa? Nə ilə çəkirdim mən? Yox, görürdüm dedim sizə. Ağa demirsən sən deyil. Hə. Yoxsa Bəli. sən də deyil, qoy ora. Qoy kimin qismətidirsə dayanaq qıraqda götürsün də qaqa. Nəyin burada Yox, niyə süpuruna ki? aparsan ki? Niyə ki, elə mən tapmışam da bunu. Yox, o tapmaq Sən, yox, saymazsan bir ki, mən dəqiqə bunu əlsiz altdan danışın, bu götürsün. bir. Əlsiz danışın, Yox, bir qardaş. dəqiqə. Əlinizi çəkin bir dəqiqə, zəhmət olmasa. Buradan ki sənindir. Mən də deyirəm mənimdir. Nətər inandar ki sənindir? Elə and içək burada. Söyüş söyək burada. Heç onda sizin deyilsə mən götürürəm özüm. Mən deyirəm mənimdir axı. Ha qardaş, mən bunu yerdən tapmışam. Siz necə sübut eləyə bilərsiniz ki, bu sizindir? Və sən nətər sübut etsin ki sənindir? Mən deyirəm ki, tapmışam, amma siz deyirsiniz ki, Hə, mənimdir. heç nə. Heç nə. Nətər Heç nə, qaqa it aparamaz. it aparatı yox, normal danışın, xahiş edirəm. Get də yat. Gel get də. Yox, mən getmirəm, mən gəzirəm. Mən Get şəhərin gəz. ortasında bayaqdan gəzirəm. Hə, get gəl. Hə, gəzirəm. Gəl Sağ olun. artıq həsi söhbət eləmə. Zata yüzlük partlatdım.